Nazirlər Kabinetinin yeni qərarına əsasən əhalinin həssas qrupuna aid olan və normativ təhsil müddətində ödənişli əsaslarla əyani təhsil alan 22.000 tələbənin təhsil haqqı dövlət tərəfindən ödəniləcək. Bunu Təhsil Nazirinin müavini İdris İsayev Reala müsahibəsində deyib. O sözü gedən tələbələrin 16.500-ünün ali təhsil müəssisələrində, 4.600-ünün orta ixtisas təhsili müəssisələrində, 1000-ə yaxın tələbənin isə peşə təhsili müəssisələrində təhsil aldığını deyir. Bu qərar deməli o tələbələrə aid edilir ki, onlar ümumi dövlət sosial yardım alan ailələrin üzvləridir. Birincisi, o tələbələrə bu qərar şamil edilir ki, onların hər iki valideyni, əgər hər iki valideyn yoxdursa, tək valideyni və yaxud onun qanun nümayəndələri işsiz kimi qeydiyyatda olmuş olsunlar. Və yaxud birinci və ikinci dərəcə əlilliyi olmuş olsunlar və yaxud yaşa görə əmək pensiyası almış olsunlar və yaxud yaşa görə sosial müavinət almış olsunlar. Nazir müavini təhsil haqqı xərclərinin semestrlər üzrə ödəniləcəyini deyir. Bir tədris ili iki semestrdən ibarətdir. 2020-ci ildə bizim iki semestrimiz var. 2019-2020-ci tədris ilinin yaz semestri və 2020-2021-ci tədris ilinin payız semestri. Təhsil haqqı, illik təhsil haqqının 50% ödəniləcəkdir yaz semestrində, 50% ödəniləcəkdir payız semestrində. Toplam olaraq həm semestrlər üzrə, həm də yarım illiklər üzrə bütün illik təhsil haqqı xərci dövlət tərəfindən, bu kateqoriya olan tələbələrin təhsil xərcləri dövlət tərəfindən qarşılanacaqdır. İdris İsayev bu məqsədlə dövlət büdcəsindən 40 milyon manat vəsaitin ayrılacağını deyir. Pandemiyanın ölkədə yaratdığı çətinlikləri aradan qaldırmaq üçün dövlətin və hökumətin atdığı addımları ziyalılar da yüksək qiymətləndirir. Əslində, hökumətin bu sərəncamı təkcə təqdirə layiq olunmaqla kifayətlənmir. Bu qərar vaxtı ilə normal təhsil alan tələbələrin maddi vəziyyətini yaxşılaşdırmaq üçün həm ailə üzvləri ilə bağlı, həm də özləri ilə bağlı hansı çətinliklər varsa, o çətinlikləri aradan qaldırmaq üçün dövlət başçısının hökumət səviyyəsində tələbələrə göstərdiyi ən böyük qayğıdır. Mən deyərdim ki, hətta Avropanın inkişaf etmiş dövlətləri belə öz tələbələrinə bu qayğını göstərə bilmirlər. Dövlət səviyyəsində göstərilən bu qayğı, bu yardım onu göstərir ki, Azərbaycan hakimiyyəti az təminatlı ailələrlə bağlı hansı qərarları veribsə, o qərarlar alqışlanıbsa, tələbələrlə bağlı verilən bu qərar da növbəti qərarlardan biridir və bu Azərbaycanda təhsilin elmin inkişafı üçün və çətinləri aradan qaldırmaq üçün ən mühüm qərarlardan biridir. Bu, bizim gənclərimizin, təhsil alan gənclərimizin, tələbələrimizin vəziyyətini yüngülləşdirmək məqsədi ilə qəbul olunan qərardır. Qərarda əsasən sosial təminat alan ailələrin, sonra birinci, ikinci qrup əlilliyi olan valideynlərin, uşaqlarının və bu kateqoriyadan, bu qismlər olan müəyyən deməli, təbəqədən olan gənclərin təhsildən 2,5 il təhsildən azad olunması nəzərdə tutulur. Məncə son dərəcə zəruri bir işdir. Azərbaycan Respublikasının bu pandemiya dövründə apardığı ümumi siyasətin çox vacib bir mərhələsidir. Gəncləri qorumaq lazımdır və güman eləyirəm ki, bu qərar layiqincə yerinə yetiriləcək. Ali Məktəblər Təhsil Nazirliyi də bu işi ciddi şəkildə nəzarət edəcək. Ümumiyyətlə, Azərbaycanda 252 min tələbə var. Onların 51,6% ödənişli əsaslarla təhsil alır.